Sahabelerinle eyleşmişdi Peygamber. Buyurdu ki, Subhanallah, maza yestəqbilikum və maza təstəqbilun. Təəccüblə, yəni çox əzəmətli bir hadisənin baş verəcəyi kimi Peygamber buyurur ki, Subhanallah, yəni heyrət eləyir, Peygamber təəccüb eləyir. Deyir, bilirsinizmi, sizə tərəf nə gəlir və siz nə ilə üzləşəcəksiniz? Və qaləha səlasən, Peygamber üç dəfə təkrar elədi bu sözü. Ki, Subhanallah, bilirsinizmi, nə ilə üzləşəcəksiniz? Orada olanların biri qalıqdı, dedi ki, Ya Rəsulallah, Əvəhyun nəzəl əv əduvun həzər. Ey Allahın Peyğəmbəri, sənə vəhmi nazil oldu, yoxsa qarşıda düşmənin hücumu mu var, bir təhlükə mi var? Peyğəmbərə vəhmi nazil olanda da o həzrətin vəziyyəti dəyişərdi, rəngi dəyişərdi. Peyğəmbər buyurdu, Qal Allah, və lakinnə Allah əzə və cəllə yəğfiru fi əvvəli leylətin minər rəmazan li kulli əhli hazihil qiblə. Xeyr, nə bizə düşmənin hücumu var, nə də mənə vəhi nazil olmubdur. Mübarək Ramazan ayı daxil olubdur ki, Allah Taala bu ayın gecəsində bütün qiblə əhlini Allah Taala bağışlayacaqdır. Qalə və fi nahiyyətil qovm rəculun yəhuzzu rəəsəhu və yəqulu bəxm bəx. Orada oturan bir kişi ayağa durdu və təsdiqlə, təəccüblə başını tərpədə-tərpədə dedi ki, bəhbə, yəni bu nə hadisə idi, nə böyük hadisə idi? Peyğəmbər buyurur, Fəqalə ləhu nəbiyyü sallallahu aleyhi və aleyhi və səlləm, Zaqə sədruka bima səmiyyətə, sənin ürəyin mi sıxıldı eşitdiyin sözlərə görə? Yəni bu eşitdiyini həzm elə bilmədinmi? Nədən təəccübləndin? Niyə bu hala düşdün? Qalə, la vallah ya Rəsulallah, və lakin zəkərtul münafiqin. Yox, ey Allahın Rəsulu, yəni heç inkar eləmirəm, təəccüblənmirəm, sadəcə olaraq yadıma münafiqlər düşdü. Siz ki buyurdunuz, bütün qiblə əhli mübarək Ramazan ayın gecəsində bağışlanacaqdı, münafiqlər yadıma düşdü, onların axırını. Fəqalə nəbiyyü sallallahu aleyhi və aleyhi və səlləm innəl münafiqə və ləysə lil kafirin fihə şəy. Peyğəmbər buyurdu ki, münafiq kafirdir həqiqətdə və kafir üçün buradan heç bir pay yoxdur. Kafir bu aydan, yəni münafiq bu aydan pay apara bilməyəcəkdir. Sonra Peyğəmbər başladı minbərə çıxmağa, birinci pilləsinə ayağını qoydu. Buyurdu amin, ikinci pilləyə çıxdı, yenə buyurdu amin, üçüncü pillədə yenə dedi ki amin. Soruşdular, ya Rasulallah, nəyə amin dedin, burada dua eləyən mi var idi? Peyğəmbər buyurdu ki, xeyr, Həzrəti Cəbrail bu işlərə ki, Allah Taala bütün qiblə əhlini bağışlayacaq dua eləyirdi, mən də amin deyirdim. Amma Cəbrail buyurdu ki, üç kəs bu ayda bağışlanmayacaqdır, bu ayda Allahın mərhəmətindən məhrumdur. Buyurdu ki, birinci ağ valideynlər, kimin ki valideynlə, anasınla, atasınla münasibətləri doğru döy, bu adam bağışlanmayacaqdır. İndi adam ata-anası sağ da ola bilər, dünyasını dəyişə də bilər. Bu mövzuda çox danışmışıq, valideynə bilavasitə xidmət eləməyi Allah Taala tapışırır. Yəni, sən kiməsə tapışırasan, kimdənsə pul göndərəsən, qulluqçu tutasan belə yox. Valideynin birbaşa özün xidmətində dayanasan, bəzən yeməyini pişirəsən, qabını yuyasan, nə bilim, paltarını ütüləyəsən, həkim lazımdır, həkimə aparasan, yəni özün birbaşa xidmətində dayanasan ki, valideyn onu gözləyir səndən. İndi müxtəlif yaşlarda fərqi yoxdur, qocaldıqca intizarı daha çox olur ki, onun böyütdüyü uşağı illərlə zəhmətini çəkdiyi evladı bunun xidmətində dayansın. Ya da dünyasını dəyişmiş ola bilər ki, adam gərək, ona dua elə, Quran oxuya, xeyr əməllər yerinə yetirə və ibadətlərinin bir hissəsini, əlbəttə müstəhəb ibadətlərini, əgər qəza namazları varsa da evlada vacibdir, gərək qəza namazını yerinə yetirə atanın xüsusilə. Bu cür işləri valideynin haqqında yerinə yetirə. Yetirməsə insan ağ valideyindir. Allah eləməsin, adam gələ məsciddə Allah Allah deyə,
başına Quran qoy, bikə ya Allah, bi Muhammedin sallallahu aleyhi ve aleyhi ve sellemin hasay məsumların adını, 14 məsumun adını zikr elə, heç bir faydası yoxdur. İnsan gərək ağ valideyn olmaya. Əgər Allah eləməmiş bugünə qədər varsa da, bugündən gərək tövbə elə gedə, valideyn əl ayağını öpə və halallıq istəyə. Bu insanın dünya və ahirətində son dərəcə təsirlidir. İkinci buyurur ki, mənim adımı eşidən və salavat deməyən. Və üçüncü buyurur ki, bu aydan bəhrələnməyənlər, bu ay sıradan bir ay kimi qarşılayanlar da Allahın rəhmətindən məhrumdurlar.